Cebrail rayonunda Anastasiyanın tutduğu şorabı ilə. Aha. Aşotun saxladığı dana əti ilə. Oho. Nə gedər, nə gedər. Baba aşotun tutduğu sanadonla. Nə gedər, nə gedər. Ну что, су? Пашиньон арбатус арагана. Ну что, су? Сам все улазу, да? Бабат кетти кака. Burada uşaqlar canavarlardı. Baxmırıq ki havada yağış qardı. Kəsmiş yermənin axır nəfəsin. Anasın yağlar qoyuruq, yandırırıq dədəsin. Burada uşaqlar canavarlardı. Baxmırıq ki havada yağış qardı. Kəsmiş yermənin axır nəfəsin. Anasın yağlar qoyuruq, yandırırıq dədəsin. Zəfəriniz olmuş bizə bayram kimi. Ermənini yandırırıq şam kimi. Fəxr edirik ki Əliyev İlham kimi. Ali baş komandanımız var. Ali baş komandanımız var.